Çində 13 yaşındakı bir oğlan anbardan təyyarə uğurlayaraq qaçırmağa çalışıb. Qalanyus xəbər verir ki, hadisə Zhejiang bölgəsində Huzhou şəhərində baş verib. Oğlan ilk cəhdində təyyarəni anbarın kənarındakı dəmir maneələrə çırpıb. O, ikinci təyyarə ilə etdiyi cəhdində isə uğursuzluqla üzləşib. Hadisə təhlükəsizlik kameraları tərəfindən anban qeydə alınıb. Yerli media polisin uşağı saxladığını açıqlayıb. Məlumata görə, oğlan təyyarələri gündüz təmir edilərkən izləyib.